Akşamınız hayır olsun değerli kanalımız izleyicileri. 22 fevral 2022 yıl tarihte Asıl Söz programının canlı bağlantısında hoş gördük sizleri. Bugün biz Azerbaycan ve Rusya prezidentlerinin Moskva görüşü, Azerbaycan ve Rusya arasında müttefiklik, bunu demek özü de ağırdı, sazişinin hakkında danışacağız ve tabii ki Ukrayna'da baş veren savaşta Azerbaycan'ın yeri. Bak bu meseleleri aydınlık getirecek. Ümumiyyətlə Ukrayna'da neler baş verir? Bütün meseleler hakkında danışacağız. Ama çok təəssüflər olsun ki, saatler önce aldığımız haber bizi çok üzdü. Gerçekten ben çok üzüldüm. Kanunçla artık bir neçə ildir ki, reportör Əvəz Hafizli öz əmsal tarafından başı kəsilərək amansızcasına qətlə yetirilib. Yani bugün saat 16 radələrində aslında bu sıradan bir cinayet hadisesi sayıla bilməz. Ola bilsin məişət zəmininde baş verir. Ola bilsin şəxsi zəmininde baş verir. Ama bir ölkədə 24 yaşlı bir gənc, 24 yaşlı digər bir gəncin, özü də əmisi oğlu, yəqin ki uşaqları beraber keçir. Ona qıyırsa, deməli bu ölkədə çox ciddi problem var. Bu ölkədə ciddi mənəviyyat böhranı var. Bu ölkədə ciddi İnsanlar arasında agresiya var. Bu agresiyanı kimler ortaya çıkardı? Niye bu kadar bu ülkede cinayetlerin, cezaların sayı arttıkça cinayetler de çoğalır, mahbuslar doldurulduqca yine de cinayetler bu şekilde devam edir. Her halde ben Əvəz Hafizliyə Tanrıdan rahmet diliyorum. Kanalın üstünün çok önemli kadrları olup onu tanıyırdım onu. O uşağı tanıyırdım. Allah rahmet eylesin. Təəssüf ki bu acı gerçeğiyle yüz yüze kaldık. Allah əzizlərinə səbir versin. Ama çok sevmediğim ki o uşaq gerçeğinin bir sadə reportyor kimi yeri her zaman görünəcək. Ve her zaman Azerbaycan'da ekstremal jurnalistikada onun öz yeri olacak. Allah rahmet eylesin. Qonağımızla bağlantıya keçirik. Qonağımız Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü, siyasetçi Fuad Qəhrəmanlıdır. Fuad Bey, hoş gördük sizi. Hoş gördük Rüfət Bey. Sizi de tamaşaçılarımızda Çok teşekkürler Fuad Bey. Mövzu aydındır. Mövzu aydındır. Çok teşekkürler olsun ki biz çok haberle başladık bugünkü efiri. Ama olur. Olur belə de olur. Çok teşekkürler olsun ki çok agresif, çok radikal bir camiye ortaya çıktı son 20 ilde. Yani o insanlar ki Azerbaycan'dan gittiler Suriye savaşmaya, gittiler Irak'a savaşmaya, bak hemin onların sonucudur. Niye Azerbaycan'da insanlara manevi terbiye bu şekilde gelip çattı? Budur bizim problemimiz. Fuat Bey, Azerbaycan prezidentiyle bugün Rusya prezidenti görüştüler. Artık bir neçə gündür ki Rusya medyaları görüşün təfərrüatı haqqında fax sazişinin bağlanması haqqında yazırdılar. Azərbaycan mediası isə tamam fərqli. Məsələn, mən dün Azərbaycan mediasında bizim Xəbər adlı bir saytda oxudum. Yəqin ki, başqa saytlarda da var bu xəbər ki, Gürcüstandan müxalif və partiyalar və QT təmsilçiləri Rusiyaya müraciət ediblər Putinə. İndi onlar kimdir, nəçidir? Göstərilmir. Yəni, ictimai fikir bu şekilde sanki razı salınmağa çalışır. Bugün Moskvada alınacak sonuçla. Mən bugün Moskvada alınacak sonuçla bağlı suala keçməzdən önce bu məsələnin bir de etik tarafını qeyd etmək istəyirəm. 44 günlük savaşta yanımızda olan Ukrayna bugün vətən savaşı verdiği bir anda Moskvaya Azərbaycan prezidentinin getməsi ve Putin'le İttifak sazişi, müttəfiqlik sazişi bağlamasının bir etik tərəfi var. Yani aslında qeyri-etikdir bu. Bir Ukrayna-Azərbaycan münasibətlərinə kölgə düşürəcək bir məsələdir. Ukrayna'da Azərbaycan kimi Kırım problemi var, Donbas problemi var. Yani oxşar problemlerin de ve yaradıcısı Rusiyadır. Ona göre ben istəyərdim bu məsələ haqqında biraz geniş sizin fikrinizi bir siyasi eşidək. İlham Əliyevin Moskvaya getməsi zərurətdirmi, yoxsa məcburiyyətdir? Elə bundan başlayaq. Buyurun,
Lütfen izleyicilerden karşı gelen efiri paylaşın, beğenin. Doğrudan da Rüfet Bey, bugün gündemimizde olan ve cemiyetimiz için, ülkemizin geleceği için çok mühim bir hadise kimi dikkat yetirilmesi vacibdir bu mesele. Ve çok təəssüf ki, biz bu barədə məlumatı çox gec əldə elədik və xarici informasiya vasitələrindən, Rusiya informasiya vasitələrindən əldə elədik. Belə bir məsələ ilə bağlı Azərbaycan rəsmiləri tərəfindən, prezident aparatı tərəfindən bu günə qədər, bu səfər baş tutana qədər mətbuata hər hansı məlumat verilməmişdir. Və bu onu göstərir ki, əslində mövcud hakimiyyət tərəfindən, İlham Əliyev iqtidarı tərəfindən Azərbaycan xalqı siyasətin subyekti kimi nəzərə alınmır və Azərbaycan cəmiyyətinə, bu dövlətin adından atılacaq addımlarla bağlı hər hansı məlumat, bilgi verilmir. Azərbaycan xalqı, xalqının mövqeyi, baxışları, bu öz gələcəyi ilə bağlı məsələlərə yanaşması hakimiyyət tərəfindən hər hansı formada nəzərə alınır. Xalq bir sözlə, sadə formada ifadə edilsə, Azərbaycan xalqı mövcud hakimiyyət tərəfindən sayılır. Gələk bu səfərin məğzi ilə bağlı məsələlərə. Əvvəla, bu səfər hansı şəraitdə baş tutdu? Biz ilk növbədə diqqət yetirəcəyimiz məsələ bu olmalıdır. Rusiya Ukraynaya təcavüz edir. Ukrayna Rusiya sərhədində çox gərgin münasibət vəziyyət formalaşıb. Rusiya tərəfindən bu günlərdə, daha doğrusu dünən Donetsk və Luqansk müstəqil dövlət kimi, oradakı separatçı rejimlər müstəqil dövlət kimi tanındılar. Bu, Ukraynanın ərazi bütövlüyünün ilhaq olunması deməkdir. Ərazi bütövlüyünün kobud sürətdə beynəlxalq hüquqa ərazi toxunulmazlıq prinsipinə zidd olaraq Rusiya tərəfindən açıq şəkildə bu dövlətin suverenliyinin pozulması deməkdir. Və buna görə də Rusiya dünya ilə demək olar ki, qarşı-qarşıyadır. Bütün qərb institutları, qərb dövlətləri Ukraynaya, Rusiya qarşı sanksiyalar, diplomatik və siyasi təzyiqlər göstərərək Rusiyanı bu təcavüzdən çəkindirməyə çalışdığı halda və yaxud da bu təcavüzə görə Rusiyanı cəzalandırmaq məsələsi bugün masada olduğu bir zamanda Azərbaycan prezidentinin Rusiyaya səfər etməsi əslində Putin tərəfindən Azərbaycanın məhz bu məsələdə Ukrayna ilə qarşı durmaya qatılması deməkdir. Qərblə qarşı durma prosesinə qatılması deməkdir. Bu səfərdə Rusiya ilə Azərbaycan arasında müttəfiqlik müqaviləsinin, bəyannaməsinin imzalanması o deməkdir ki, məhz Qərblə qarşı durmada Ukraynaya təcavüz planlarının gerçəkləşdiyi bir dönəmdə Rusiya Azərbaycanı özünə müttəfiq hesab edir və dünyaya da Azərbaycanı özünə müttəfiq kimi təqdim edir. O ölkəyə qarşı ki, 44 günlük müharibə zamanı həm siyasi baxımdan, həm hərbi baxımdan Azərbaycanı dəstəkləmişdir. Yəni, bu başqa bir ölkə olmuş olsaydı, bəlkə bunun bu qədər ağır mənəvi yükü olmazdı. Ancaq söhbət Ukraynaya qarşı təcavüzkar planların keçiriləşdiyi bir dönəmdən getdiyi vaxt, təsəvvür edirsinizmi, Azərbaycan təcavüzkarla müttəfiqlik müqaviləsi imzalayır. Bu bizim üçün çox ağır bir məsələdir mənəvi baxımdan və təbii ki, bu 44 günlük müharibə ərzində Ukraynanın bizə göstərdiyi dəstəyin, yardımın qarşılığında bir nankor davranış kimi qiymətləndirilməlidir. Bunun başqa adı yox. Və indi gələk məsələnin digər tərəfinə ki, Rusiya Azərbaycanla müttəfiq ola bilərmi? Mən bununla bağlı bugün Facebook səhifəmdə də təhlil yazısı yazmışam ki, ümumiyyətlə, yəni bu sənədin təfərrüatlarına getmədən, bu bəyannamənin təfərrüatlarına getmədən Rusiya ilə Azərbaycan arasında müttəfiqlik mümkündürmü? Rüfət bəy, o ölkədən söhbət gedir ki, o dövlətdən söhbət gedir ki, onun rəhbəri Putin postsovet ölkələrini, o cümlədən bizi də kvazi dövlətlər adlandırmışdır. Oyuncaq əsası olmayan, yəni suverenliyi hörmətə layiq olmayan qondarma düzməcə dövlət hesab edilmişdir. Yəni, bu cür həqarət göstərildiyi təqdirdə Rusiya rəhbərliyinin bu cür
aşağılayıcı, təhqiramiz, həqarətli münasibəti hər hansı bərabər hüquqlu müttəfiqlik münasibətinə əsas vermir. Rusiya üçün müttəfiqlik o anlama gəlir ki, vaxtilə Sovet İttifaqı da bilirsiniz ki, müttəfiq respublikalar ittifaqı hesab olunurdu. Məhz Sovet imperiyasının bənzəri olaraq müttəfiqlik münasibətləri adı altında postsovet ölkələrini Rusiyanın vassalına çevirmək, Rusiya imperiyasının sərhədlərini faktiki olaraq bu ölkələrin hesabına genişləndirmək anlamını ifadə edir Rusiya ilə müttəfiqlik münasibətləri. Ona görə də birinci Rusiyanın bu yanaşması, dövlət fəlsəfəsi, xarici siyasətə baxışı Rusiya ilə Azərbaycan arasında müttəfiqlik münasibətlərinin bərabər hüquqlu münasibətlərin olmasına imkan vermir. Müttəfiqlik münasibətləri o zaman real olur ki, həmin ölkələrin strateji maraqları üst-üstə düşür. Ortaq maraqları olur və bir-birinin suverenliyinə, müstəqilliyinə hörmətlə yanaşır və qarşılıqlı bərabər hüquqlu prinsip əsasında münasibətlər qururlar. Əgər orada birinin üstün, birinin aşağı olması vəziyyəti yaranarsa, burada artıq müttəfiqlikdən söhbət getmir. Burada vassal və patron ağa münasibətindən söhbət gedə bilər. Bu baxımdan bizim Rusiya ilə dövlət olaraq bu gün strateji maraqlarımız üst-üstə düşmür. Bunu biz demirik, Üfət Bey. Bunu Rusiya dövlətinin Cənubi Qafqazda bu gün və tarix boyu həyata keçirdiyi siyasət deyil. Baxın, Azərbaycan-Rusiya münasibətlərinin yaranmağa başladığı ilk dönəmdən nədən başlayıb bu münasibətlər? Rusiyanın Azərbaycana qarşı, ümumiyyətlə bizim olduğumuz regiona qarşı işğal siyasətinin həyata keçirilməsindən. Sonra bu işğal siyasəti nə ilə nəticələndi? Müəyyən mərhələdən sonra Cənubi Qafqazda məhz Azərbaycana qarşı, Türk dövlətinin varlığına qarşı, Türk xalqının varlığına qarşı erməni dövlətini yaratmaq siyasətində bu işğalçılıq siyasəti, anti-Azərbaycan münasibəti davam elədi, ifadə olundu. Məhz Rusiyanın himayəsi ilə bizim bugünkü regionumuzda erməni dövləti formalaşır. Və sonra formalaşmış bu erməni dövləti daim Rusiyanın əlində Azərbaycana qarşı bir təzyiq vasitəsi kimi, Azərbaycanı parçalamaq, Azərbaycanı zəiflətmək vasitəsi kimi istifadə edilir. Bu tarixi Rusiyanın Azərbaycana münasibətdə strateji yanaşmasının əsas məğzini təşkil edir. Ola bilər ki, kimsə deyə bilər ki, tarixdə çox şey olub, bu gün vəziyyət başqadır. Bir zamanlar Almanya ilə tutaq ki, müharibə edən ölkələr bu gün Almanya ilə müttəfiqlər, çox yaxın münasibətdədirlər. Ancaq məsələ burasındadır ki, bu tarix məsələsi deyil, bu həm də bu gün məsələsidir. Və bu gün Qarabağda baş verənlər onu göstərir ki, Rusiya Azərbaycana nəinki müttəfiq kimi yanaşmır, hətta Azərbaycana düşmən münasibət bəsləyir. Mən tamaşaçılarımızın xatirinə salmaq istəyirəm, yadına salmaq istəyirəm. 44 günlük müharibə zamanı məhz Rusiyanın təhriki ilə, Rusiyanın məhz təhriki ilə Gəncəyə və Bakıya raketlər atılmışdı. Rusiyanın verdiyi İskəndər raketləri atılmışdı. Düzdür, Azərbaycan hakimiyyəti o zaman onu dansa da sonra da təsdiq eləməyə məcbur oldular. O tercih meselesine bir aydınlık getirerek hürmetli ifade. Hatta vəziyyət o qədər bu məsələdə belə deyək də Rusiyanın Azərbaycan düşməncəsinə davranması o qədər kəskin formada olmuş ki, Paşinyan belə sonradan açıqlama verdi ki, bu raketlərin dinc insanların yaşadığı ərazi bu raketlərin atılmasına o qarşı olubdur. Və təsəvvür edirsinizmi? Əgər bu siyasət axıra qədər həyata keçirilmiş olsaydı, Rusiyanın təhriki qəbul olunmuş olsaydı, Ermənistan rəhbərliyi o İskəndər raketlərini bizim o dinc əhalinin yaşadığı ərazilərə davam Və bu Bakı səmasında eşidirsiniz mi? Desin Biraz kəsildi. sesinizde problem yarandı Fuad Bey. Deyəsən Deməli İskəndər raketləri, Rüfət Bey,
Mən təhrif sözünə həm də o baxımdan aydınlıq gətirmək istəyirəm ki, Lütfen, İskəndər raketləri Rusiyanın razılığı olmadan, Ermənistana verilmiş İskəndər raketləri, Rusiyanın razılığı olmadan bu birinci onun verilməsi, o strateji hücum silahı olduğu üçün onun verilməsi başqa ölkəyə verilməsi qadağandır. Bunun Ermənistana verilməsi məhz Azərbaycana düşmən münasibətin ifadəsidir. İkinci bir tərəfdə o raketlərin istifadə olunması üçün Rusiyanın razılığı lazım idi. Ermənistan onu öz başına istifadə edə bilməzdi. Və məhz Rusiyanın razılığı ilə, bayaq dediyim kimi, təhricinə o raketlər Azərbaycana qarşı istifadə olunmuşdu. Xoşbəxtlikdən onlardan biri də Bakı səmasına vurulmuşdu. Məsələ təkcə bu da deyil. Və bugün atəşkəs müqaviləsi imzalandan sonra, 10 noyabr sazişi imzalandan sonraki dönəmdə, bu keçən 15 ay ərzində Rusiya Qarabağda birinci, ümumiyyətlə, bu atəşkəs müqaviləsi hansı şəraitdə imzalandı, bunu bəyanlama hansı şəraitdə imzalandı, Azərbaycan ordusu artıq Xankəndini tutmaq üzrə idi. Qarabağ problemi bir dəfəlik həll olunmaq üzrə idi. Məhz Moskvanın Putinin müdaxiləsi ilə bizim bu ordumuzun irəliləməsinin qarşısı dayandırıldı. Və çox təəssüf ki, Azərbaycan hakimiyyəti də məhz Moskvadan gələn bu direktivlərə boyun əyib tabi oldu. Əgər Rusiya bizə müttəfiq idisə, əgər Rusiya bizim güclənməyimizdə maraqlı idisə, onda Rusiyanın davranışı ilə Türkiyənin davranışı arasında fərq olmamalı idi. Biz strateji müttəfiq deyilə Türkiyəni nəzərdə tuturuq. Ancaq Rusiya bizim Qarabağ problemi həll etməyimizin qarşısını aldı. Azərbaycan ordusunun Xankəndində daxil olmasının qarşısını aldı. Və bu 10 noyabr bəyannaməsi imzalandan sonra həmin bəyannamədə nə nəzərdə tutulmuşdu? Nəzərdə tutulmuşdu ki, Rusiyanın arbitriliyi ilə bu bəyannamə imzalandı. Nəzərdə tutulmuşdu ki, məhz erməni silahlı birləşmələri Qarabağdan çıxarılacaqdır. Bu günə qədər erməni silahlı birləşmələr nəinki Qarabağdan çıxarılmayıb. Məhz Rusiyanın himayəsi ilə orada erməni ordusunun komplektləşməsi həyata keçirilir. Budur mu Azərbaycan olan müttəfiq münasibəti? Məhz Rusiyanın vasitəsi ilə, Rusiyanın belə deyək də aparıcılığı ilə Qarabağı tərk etmiş ermənilər kütləvi surətdə geri qaytarılaraq Qarabağ ərazisində məhsullaşdırırlar. Erməni işğalında qalan Qarabağ ərazisində məhsullaşdırırlar. Budur mu Rusiyanın bizə müttəfiq münasibəti? Məhz Rusiya sülh məramlı adının altında Azərbaycanda yerləşdirilmiş Rus silahlı qüvvələri, ordu birlikləri 1960 olduğu halda orada böyük bir kontingent yerləşdiriblər. Faktiki olaraq hərbi baza yerləşdiriblər. Budur mu Azərbaycan ərazisində bu cür hərbi baza yaratmaqla bizə olan müttəfiq münasibəti? Bir də bəli. Başqa bir aspektdən. Bir hörmətli Rəfilə xanımın fikrini oxuyayım, sonra sualım olacaq sizə. Donetsk və Luqanskın süveren dövlət elan edilməsinə etiraz etmək yerinə illərdir Qarabağda eyni separatizmə məruz qaldığı halda Əliyevin Kremlə getməsi bu qanunsuzluğu dəstəklədiyini göstərir. Razıyam mən izləyicimizdən. Nəyə görə? Analoji problemlər var. Yəni Qarabağda illərdir bu problemin başında da Rusiya dayanırdı və o problemi köklü həll olunmasına da Rusiya yenə mane oldu. Amma bizim gözlədiklərimizin əksinə olaraq Azərbaycan prezidenti bəlkə də belə də gözləyirdik. Yəni çoxlar bunu gözləyə bilər. Yəni bütün millətdən söhbət gedir. Söhbət passionar hissədən də heç getmir. İlham Əliyev Ukraynaya tam hücum olunan anda Moskvaya getdi və müttəfiqlik sazişi. Siz sazişi oxumusunuz mu? 40 az öncə yayıldı o saziş 43 bənddən ibarət. O saziş yeni yayıldı. Mən bayaqki suala cavab verməyəcəm. Ona görə biz sazişin ayrı-ayrı bəndlərini müzakirə eləməyəcəyik. Mən sizdən nə istəyirəm? Ümumiyyətlə sazişin, bilirsiniz necədir? Bu sazişin bəndlərində nəyin yazılmasından asılı olmayaraq, mən bu məqamı sizə deyim də, nə yazılmasından asılı olmayaraq, 10 noyabr sazişindən biz danışırıq da, düzdürmü? Moskvada imzalanmış o saziş, bəyannamədən. Həmin öhdəliklər Rusiya tərəfindən yerinə yetirildimi? Yetirilmədi. O haqda danışırıq ki, orada erməni silahlı birləşmələrin təşkilləməsi nəzərdə tutulmuşdur. Əgər onlar yerinə yetirilməyibsə, kim zəmanət verə bilər ki, bugün Rusiya ilə Azərbaycan arasında imzalanan o bəyanatda göstərilən müddəalar tam bərabər hüquqluq prinsipi ilə yerinə yetiriləcəkdir. Ümumiyyətlə, hər hansı bir addımı, qərarı bir fəlsəfəsi olmalıdır. Rusiyanın bu müttəfiqlik münasibətlərinin fəlsəfəsində budur ki, tərəflərin bir-birinə münasibətdə maraqları ortaq olur, strateji maraqları ortaq olur. Əgər Rusiya Azərbaycanın bu cür suverenliyini Qarabağda pozmaqla məşğul olsa,
Faktik olarak ermənilər əliyle Qarabağda işğal siyaseti həyata keçirib özünçləşdirməklə məşğulsa Qarabağı. Qarabağda erməni pasportu paylayıb oranın erməni vətəndaşları, erməni əslində Rusiya vətəndaşları statusu verməklə məşğuldursa, bizə müttəfiq münasibət deyil axı. Müttəfiq olmayan tərəflə biz necə müttəfiqlik münasibəti bağlaya bilərik? Rüfət Bey, o kağızda nəyin yazılmasından asılı olmayaraq Aynen. ən gözəl müddəaları yazmaq olar. Ancaq bunu müttəfiq olmayan tərəflə bunu bağlamaq absurddur. Ona görə ki, Yeni yayıldı. qarşı tərəf Razıyım sənə payı. müttəfiq kimi yanaşmır. Və bu gün Rusiya bizə müttəfiq kimi yanaşmadığına görə bu sənədin mərzi, bu sənədin detallarını müzakirə etmək tamamilə mənasız bir şeydir. Ben de Çünki razıyım Rusiyanın sizden. bizə münasibətdə müttəfiq yanaşması yoxdur. Rusiya bu gün bilirsiniz nə hansı siyasət həyata keçirir? Rusiya o siyasət həyata keçirir ki, Qarabağda sabah qoşunların çıxma müddəti tamam olanda oradakı o himayə etdiyi, gücləndirdiyi Artsakh Respublikasını əgər Azərbaycan qəbul eləməsə ki, o qoşunların qalma müddəti uzadılsın, Donetsk'da, Luganskda olduğu kimi onların müstəqilliyini tanıyacaq və mən bu haqda yazdım da. Tanıyacaq və sonra onlar tərəfindən Rusiyaya müraciət olunacaq ki, Rusiya onların təhlükəsizliyini təmin eləsin və Rusiya bu gün Donetsk'a, Luganskda qoşun yeritdiyi kimi Qarabağda da ki, qoşunlarına da hərbi birləşmələrinə də həmin statusu vermiş olacaqdır. Əgər belə olmasaydı, Rusiyanın bu pis niyyət olmasaydı, niyə Qarabağda erməni pasportu paylayır? Niyə Rusiya Qarabağda Rus icması olmadığı halda, orada Ruslar yaşamadığı halda orada Rus icması yaratmaqla məşğul olur? Niyə Rusiya ora sülh məramlı missiya ilə gəldiyi halda orada 5 minli, 6 minli, bugün hətta bəzi müraciələrə görə 10 minli daşı qoşun kontingenti yerləşdirir. Niyə Rusiya orada sülh məramlı missiyanın fəaliyyətinə daxil olmayan ağır texnika yerləşdirir? Bütün bunlar hamısı gələcəyə yönəlik strategiyanın tərkib hissəsidir. Bizə münasibətdə Qarabağı bu gün bizim əlimizdən alan və onu uzun müddətə bizim belə deyə əlimizdən çıxarmağı hədəfləyən bir dövlətin bizə düşmən münasibəti qarşılığında, istər tarixdən, istərsə də bu gün o düşmən münasibətinin qarşılığında biz hansı müttəfiqlik münasibətindən danışa bilərik? Biz heç bir halda bu çıxışı eləyərkən Rüfət Bey, Rusiyaya qarşı aqressiyayla, belə deyək, düşməncəsinə davranmağın tərəfdarı deyilik. Biz bərabər hüquqlu münasibətin tərəfdarıyıq. Ancaq Rusiya bu gün bizə o cür yanaşmır. Ben Rusiya bu gün izleyicime onu Azərbaycana yazdım sport postu Fuat üçün Bey. yanaşır. İzleyicinin fikri de oldu. İsteyirdim müzakirəni o yönde devam edeyim. Zöhrə Kərimova yazıb ki, Rusiya həm qonşu ölkə, həm də 10 noyabr bəyannaməsini imzalayan tərəflərdən biri olduğu üçün münasibətlərimizin soyuq olması heç də bizə sərf etməz. Söhbət soyuq münasibətdən getmir, hörmətli Zöhrə xanım. Söhbət Rusiya ilə ilgili mümkündür mü? Müttəfiqlik bir-birinin ərazi bütövlüyünə, bir-birinin dəyərlərinə, bir-birinin dövlətçiliyinə, bir-birinin milli dəyərlərinə saygı göstərən dövlətlər arasında olur. Məsələn, Azərbaycan və Türkiyə arasında. Və Azərbaycanla Qazaxıstan arasında da var müttəfiqlik sazişi. Yəni, cəmi iki ölkə ilə bağlanıb bu müttəfiqlik sazişi mənimdə qədər. Amma Rusiya ilə mümkündür mü? Bax, bu aspektdən dəyərləndiririk biz Fuad bəylə söhbəti. İndi biz biraz da qarşı tərəfin, oponentlərin mövqeyindən çıxış edək. Əcaba, izləyicilərdən xahiş edirəm, efiri paylaşın, bəyənin lütfən. Fuad bəy, İlham Əliyev bugün Moskvaya getməyə bilərdimi və yaxud da həmin müttəfiqlik sazişini imzalamaya bilərdimi? Bilərdisə nə olar? Bilməsə, imzaladısa bundan sonra bizim durumumuz necə ola bilər? Bir də bu aspektdən dəyərləndirək lütfən. Aydındır. Rüfət Bey, bir mənalı şəkildə demək olar ki, bəli, bu gün İlham Əliyev Moskvaya getməyə bilərdi və Rusiya ilə bu bəyannaməni də imzalamaya bilərdi. Hətta Rusiya ilə bu bəyannaməni imzalasaydı belə, əgər 10 noyabr bəyanatında nəzərdə tutulan şərtləri irəli sürsəydi, onların təmin olunmasını irəli sürsəydi ki, bunun qarşılığında biz bunu imzalamağa hazırıq. Bu yenə bir qədər bizim dövlət maraqlarımız üçün haradasa hansısa faydaların əldə olunması demək olar. Əgər Rusiya Azərbaycanla müttəfiqlik münasibəti üçün doğrudan da Dağlıq Qarabağ ərazisinin erməni silahlı birləşmələrini çıxarmış olsaydı, Azərbaycana münasibətdə öz yanaşmalarını dəyişmiş olsaydı, demək olar ki, bunun qarşılığında biz Rusiyadan müəyyən dəyişik faydalar əldə etdik. Bugün bu faydalar bizim üçün yoxdur. Rusiya Azərbaycana düşməncəsinə davranarkən hansı hərəkətləri edərsə, bugün onları etməklə məşğuldur. Bəzən bizi şantaj edirlər ki, Rüfət Bey, əgər Azərbaycan bu cür davranmasa,
Rusya Azərbaycana qarşı çox pis dillər edirlər. Azərbaycana qarşı addımlar atırlar. Rusiya, bax, indi mən bir də ona qayıtmaq istəmirəm. Qarabağda bu gün Azərbaycana qarşı hansı addımları atmaq mümkündürsə, o addımları atır Rusiya Azərbaycana qarşı. Bundan artığını edə bilməzdi. Bundan artığını etmək bilirsiniz nə deməkdir? Açıq şəkildə bizim digər ərazilərin Rus ordusu tərəfindən işğal olunması deməkdir. İndi gəlin görək, bax, dediyiniz kimi, əgər Azərbaycan doğrudan da İlham Əliyev gedib bu sazişi imzalamasaydı, bu bəyannaməni imzalamasaydı nə baş verərdi? Bugün Rusiya dünya ilə qarşı durma vəziyyətindədir. Ukraynaya görə indi yəqin ki, irəlidə bu məsələyə toxunacaq. Rusiyanın üzərinə çox böyük sanksiyalar dalğası gəlir, çox böyük təzyiqlərə məruz qalacaqdır. Belə bir vəziyyətdə Rusiya gedib ikinci bir problemə girərmi? Gördünüz mü, Qazaxıstanda 4 gündən artıq qala bilmədi Rusiya. İkinci cəbhəni açmaq istəmədi Ukraynadan sonra. Qala bilmədi, qala bilsəydi qalacaqdı. Və bugün Azərbaycanla da bağlı bundan artıq addım ata bilməzdi Rusiya. Əslində bu vəziyyətdən istifadə edib heç olmasa Rusiyanın qarşısında Azərbaycan tərəfi öz tələblərini qoymalı idi. Biz heç bir tələb qoymadan, heç bir şərt qoymadan Rusiyanın bizə diktə elədiyi həmin bəyannaməni imzalamaqda bilirsiniz nə mesajı verdi. Rusiyanın bizə qarşı bu gün Qarabağda etdiyi bütün hərəkətləri, bizim suveren hüquqlarımıza, ərazi bütövlüyümüzə qarşı etdiyi bütün hərəkətləri biz qəbullamırıq. Biz öz dövlət suverenliyimizdən Rusiyanın xeyrinə güzəşə gedirik. Niyə? Çünki bizim üçün Azərbaycan dövləti adına çıxış edən indiki iqtidar üçün önəmli olan hakimiyyət maraqlarıdır. Bütün bunlar hakimiyyət maraqlarına görə atılıb, dövlət maraqlarına görə yox. Cəmiyyəti şantaj edirlər, cəmiyyəti qorxutmağa çalışılacaq. Bəs addım atmasaq, biz Rusiya bu cür münasibət bəsləməsək, Rusiya bizə başqa cür davranır. Rusiya bizə onsuz da başqa cür davranır da. Rusiya Ermənistana davrandığı kimi mi davranır bizə? Rusiya bizə başqa cür davranır. Əgər Rusiya bizə dost kimi davransa, Türkiyə kimi davranmalıdır. Türkiyə ilə Rusiyanın bizə olan münasibəti eynidir mi? Eyni deyil, tamamilə fərqlidir. Deməli, fərqlidirsə, əks mövqedən davranır. Və Rusiya əlindən gələni edir. Yerdə qalan əlavə bizim ərazilərimizi ordu yerini işğal eləməkdir. Bunu da dediyim kimi, bugünkü şərtlər daxilində bu mümkün deyil. Bu gün Rusiya Ukrayna ilə məşğuldur və hər hansı bir postsovet ölkəsinə yenidən ilhaq siyasəti həyata keçirmək iqtidarında deyil. Və Rusiyanın bu gün Azərbaycan yanında yer almasının əsas səbəbi budur ki, Azərbaycan iqtidarının maraqları ilə Putin hakimiyyətinin maraqları üst-üstə düşür və Azərbaycan hakimiyyəti Qərbdən gələn demokratikləşmə tələbi qarşısında Rusiyanın Putinin himayəsinə sığınaraq özünün mövcudluğunu təmin edir. Hakimiyyət maraqlarına görə atılmış addımdır. Bunun başqa bir izahı, başqa bir əsaslandırması yoxdur. Bəli, çox təşəkkür edirəm. İzləyicilərimizin fikirlərini əks etdirəcəm, hətta oponentlərin də. Raman bəy yazır, Rusiya Azərbaycan hansı yaxşılıq edib ki, indidən müttəfiq olur? İlqar bəy yazır, 18-20-ci il ADR süqutu, 20 yanvar gecəsi başa düşülən faciə, Xocalı soyqırımı, Gəncə şəhərinin dinc sakinləri qarşı raket hücumu və sair. Nə tez unuduruq? Rusiyadan müttəfiq ola bilməz Azərbaycanın. Fəxihə Rəhimli yazır ki, müttəfiqlik bəyannaməsi həm Azərbaycanın, həm də Rusiyanın milli maraqlarına cavab verir. İmzalanan bəyannamə heç bir halda suverenliyimizi təhlükə altına ala bilməz. Hər halda indi Fəxihə xanım siyasətçi deyil yəqin ki, ona verilən konspektin əsasında yazır. Olsun, mən ona görə oxuyuram. Oxuyuram nəyə görə? Ona görə oxuyuram ki, oponentlərin fikirlərini eşidək. Bəlkə onlar da haqqa gəldilər. Bəlkə onları da qane eləyən bir suallara burada cavablar tapıldı. Nəyə görə? Mənim gözümə sataşdı. Bayaqlar siz haqlı olaraq qeyd etdiniz. Mən də razıyam sizinlə. O bəyannamənin özünün adı belə bizim millətə, bizim 20 yanvar şəhidlərinə, bizim Xocalı şəhidlərimizə, bizim bu gün Qarabağda şəhid olanlara, baxın Azərbaycan sərhədçiləri Laçına, Rus postlarına daxil oldular, Azərbaycanın bayraqlarını sökürlər. Yəni özü mənə danışdı. Həmin oradan keçən sərhədçinin özü mənə danışdı ki, ağlaya ağlaya keçdik. Bizə də tapşırıblar ki, Ruslarla heç bir konfliktə getmir. Yəni bu Rusdan, yəni söhbət Rus millətindən getmir. Biz Rusiyanın hər zaman iki tərəfli münasibətlərin tərəfdarıyıq. Bizim Rusiyada 2-3 milyon soydaşımız oradan çörək qazanır. Niyə getməlidir? Bax, bu da bir başqa sualdır. Niyə bizim ölkəmizdə millətimiz bu qədər yeraltı, yerüstü sərvətlərin müqabilində gedib Rusiyanın çöllərində çalışsın. Sonra da onları da Rusiya Azərbaycana bir təsir rıçaqlarından biri olsun. Mən 13-cü bəndi sizdən soruşmaq istəyirəm. Nəyə görə? Bu müttəfiqlik sazişi deməyə belə dilimiz gəlmir əslində. Orada mənim diqqətimi çəkdi. Nəyə görə? Bu çox
gələcəkdə ciddi Azərbaycan üçün problemlər törədə bilər. 13-cü bənddə qeyd olunmuş ki, tərəflər Rusiya Federasiyasının və Azərbaycan Respublikasının silahlı qüvvələri arasında əməliyyat və döyüş hazırlığı üzrə birgə təlimlərin keçirməsi də daxil olmalı, qarşılıqlı əməkdaşlığı dərinləşdirəcək, eləcə də iki tərəfli hərbi əməkdaşlığın digər istiqamətlərini inkişaf etdirəcəklər. Baxın, siyasi əməkdaşlığı başa düşdük. Mədəniyyət sahəsi də var burada, digər sahə. Amma hərbi əməkdaşlıqda Rusiyanın Azərbaycanla bağlı mövqeyi bəlli olduğu şəraitdə Rusiyanın necə hərbi əməkdaşlıq etmək olar? Mən istəyərdim ki, Fuad bəy, bu məsələ ilə bağlı fikrinizi eşidək. Sonra Ukrayna məsələsinə keçəcəyik təbii. Fuad bəylə təəssüflər olsun ki, bağlantımız kəsildi. Ona görə mən izləyicilərimizin fikirlərini də əks etdirim. Fuad bəylə bağlantımız bərpa olunana qədər mən yenidən sualı soruşacağım. Bakiyə xanım yazır, Türkiyə Azərbaycanın müttəfiqidir, qardaşıdır, dostudur, eyni millətdir, şübhəsiz. Qarabağdan artıq danışmayın, getdi Qarabağ, Yaşa Abbasov yazır. İndiki şəraitdə Qabil Rəhimov deyir, Əliyev düz hərəkət edir. Hər halda biz, deməli, izləyicilərimizlə söhbətimizdə də Fuad bəydən soruşduk ki, nə eləyə bilərdi? Bu bir məcburiyyətdirmi, yoxsa zərurətdirmi? Yəni, getməsi nə baş verərdi? Getməsi ilə Azərbaycana müdaxilə mi eləyəcəkdi Ruslar? Fuad bəy, bağlantımız bərpa olundu. Sualı sizə yenidən oxumaq məcburiyyətindəyim görünür. Yəqin ki, eşitmədi sualı. 13-cü bənddə qeyd olunur ki, müqaviləmin ya sazişin, deməli, adını dəqiq görək mətbuata necə veriblər. Az öncə yayıldı bu. 13-cü bəndə oxuyacağım sizə. Belə də adı. Rusiya Federasiyası və Azərbaycan Respublikası arasında müttəfiqlik qarşılıqlı fəaliyyəti haqqında bəyannamə. Yəni, bəyannamədir, özdə müttəfiqlik haqqında. Yəni, bu 13-cü bənddə belə bir deməli, tərəflər Rusiya Federasiyasının və Azərbaycan Respublikasının silahlı qüvvələr arasında əməliyyat və döyüş hazırlığı üzrə birgə təlimlərin keçirməsi də daxil olmaqla qarşılıqlı əməkdaşlığı dərinləşdirəcək, eləcə də İki tərəfli hərbi əməkdaşlığın digər istiqamətlərini inkişaf etdirəcəklər. Sizcə, məncə biraz absurd səslənir. Rusiya ilə hərbi əməkdaşlıq, birgə təlimlər nə qədər realdır bu? Əslində, Rüfət bəy, bu müddəanın salınması və bundan başqa mən ötəri baxdım verilişdən qabaq. Belə bir müddəada var ki, tərəflər üçün təhlükə olduqda bir-birinə hərbi yardım edəcəklər. Belə bir müddəada var. Bundan əlavə. Bilirsinizmi bu nə demək? Bu bizim üçün çox ciddi, birinci təhlükəli tərəfi odur ki, biz hərbi müttəfiqliyimiz, əməkdaşlığımız Türkiyə dövləti ilə həyata keçirildi və bu həm də NATO ilə bizim dolaylı olsa bir hərbi əməkdaşlığımız üçün bir körpü idi. Və bilirsiniz ki, bunu tənzimləyən son sənəd Şuşa bəyannaməsi olmuşdu. Və faktiki olaraq bu bəyannamədə nəzərdə tutulan, bax, indi oxuduğunuz müddə Şuşa bəyannaməsini ikinci plana salır. Rusiya ilə biz ola bilməz ki, həm Rusiya ilə, həm də NATO üzvü olan Türkiyə ilə hərbi əməkdaşlıq eləyək. Çünki bunlar bir-birinə rəqib güclərdir, rəqib qüvvələrdir və bu gün Ukrayna məsələsində bunlar arasında qarşıdurmada getdikcə daha da dərinləşir və hərbi münaqişə artıq ehtimalları yaranır. Belə bir vəziyyətdə, belə bir vəziyyətdə Azərbaycan necə həm NATO üzvü olan Türkiyənin hərbi əməkdaşlığı eləyəcək, həm də Rusiyanın özdə bircə belə deyək də əməliyyatların planlaşdırılması, komanda qərargah fəaliyyətinin həyata keçirilməsi, bu faktiki olaraq bu müddəanın həmin müqaviləyə salınması bilirsiniz nə deməkdir? Rusiyanın Azərbaycanın təhlükəsizlik məsələlərini özünün kontrolü, nəzarətinə götürməsi deməkdir. Azərbaycanın hərbi fəaliyyətini özünün nəzarət altında olması deməkdir. Əməkdaşlıq adı altında, bircə fəaliyyət planlaşdırması adı altında, əslində Rusiya Azərbaycan ordusunun fəaliyyətinə fəal şəkildə müdaxilə edəcək. Bu biz gördük, nəyə görürük? Türkiyədə bizim hərbi əməkdaşlığımız müddətimizdə Türkiyə ordusunun hərbisinin Azərbaycana nə qədər müsbət töhfələr verdiyini, Azərbaycan ordusunun döyüş hazırlığının artırılmasında, şəxsi heyətin formalaşmasında iştirakını gördük və bu bizə müsbət təsir göstərdi. İndi eyni iştirak imkanını Rüfət bəy, biz Rusiya üçün yaradırıqsa,
Bir Necmettin Sadıqov bu boyda ölkəni boğaza yığmışdı ve bizim ne kadar igidlerimizin qurban getməsinə, qanının tökülməsinə, ne kadar anaların göz yaşlı qalmasına səbəb oldu. Bu xainin Azərbaycan ordusunda baş qərargah rəisi olması ve onun etrafında özü kimlerin ve tutaq ki, biz tərtər cinayetlerin hala axan o qanı qurumuyubdur. Ve belə bir adi bir məhdud çərçivədə bir düşmən qruplaşmasının bizim ordumuzun içərisində olması Rusya bağlı qruplaşma. Bizə hansı bədəlləri ödətdi? İndi təsəvvür edin, biz ordumuzu açırıq Rusiya üçün açıq vəziyyətdə ki, bu ölkə bizimlə birgə bu ordunu belə deyək, həm şəxsiyyətin formalaşmasında, həm döyüş təlimlərinin keçirilməsində, döyüş hazırlığının həyata keçirilməsində bizimlə birgə iştirak edir. Azərbaycan hərbisinə Rusiyanın nüfuz etməsinə imkan yaradır. Halbuki biz bir nömrəli qorumalı olduğumuz Rusiya təsirini Azərbaycan ordusundan qorunmaq bizim üçün önəmli bir strateji vəzifə ki, Rusiyanın hər hansı müdaxilə imkanı olmasın. Və yaxud da o sazişdə nəzərdə tutulur ki, bir təhlükələr yarandığı halda bu tərəflər bir-birinə müdaxilə hərbi yardım edə bilərlər. Bizim hansı təhlükəyə qarşı Rusiya bizi müdafiə edəcəkdir? Bizim əsas təhlükəmiz kim tərəfindən? Ermənistan tərəfindən. Torpaqlarımızı kim işğal edir? Ermənistan tərəfindən. Ermənistanla Rusiya arasında imzalanmış hərbi əməkdaşlıq müqaviləsinə görə Ermənistanın bugün bütün hərbi təchizatı, ordusunun komplektləşməsi, müharibədən sonra məğlub olmuş, darmadağın olmuş, ordusunun yenidən formalaşdırılması, bütün texniki təchizat işləri Rusiya tərəfindən həyata keçirilir. Bizim düşmənimizi silahlandıran, bizim düşmənimizi yenidən bizə qarşı gücləndirən qüvvəylə biz hansı hərbi təhlükəyə qarşı müdafiə olunacaq? Rusiya bizim düşmənimizi himayə etməklə məşğul. Deməli, burada söhbət düşmənə qarşı müdafiədən getmir. Azərbaycan üçün olan hərbi təhlükələrdən getmir. Burada söhbət ondan gelir ki, Rusiya öz imperialist siyasətində həyata keçirərkən Azərbaycanı da bu prosesdə iştirakçı cəlb eləmək istəyir və həmin bəyannamə çərçivəsində sabah Ukrayna ilə müharibə olarsa, Azərbaycan əsgərlərində heç bir zəmanət yoxdur ki, təminat yoxdur ki, Azərbaycan əsgərlərini aparıb Ukraynaya qarşı döyüşdürəcəklər. Çünki Rusiya özünə qarşı bunu təhlükə hesab edəcək. Ortada müqavilə var. Bu bəyannamə var. Bu bəyannamə əsasında Azərbaycan ordusu da Rusiya yardım edir. Adını belə qoyacaq. Rusiya yardım Əslində Fuad Bey'le biz verilişdə bu sual qoymuşuq ki, Ukraynada vətən savaşı biz kimin yanındayıq? Bugünkü edir. Bəli. ittifak, Bu müttəfiqlik ona sazişi bu gətirib suala cavab çıxaracaq ki, gətirir. biz Ukraynaya qarşı Rusiyanın yanında olacaq. Bugün siyasi baxımdan Rusiyanın yanındayıq. Sabah da hərbi baxımdan Rusiyanın yanında olacaq. Və bunun Azərbaycan üçün, Azərbaycan hakimiyyəti üçün faydası bilirsiniz nədir? Mənfəəti nədir? Burada maraq nədir ibarət? Bax, mən bayaq dedim, burada milli maraqlar, dövlət maraqları deyil, hakimiyyət maraqları əsas götürür. Burada əgər sabah bu ölkədə dinc, demokratik mübarizə güclənərsə, Azərbaycan xalqının etirazları qarşısında hakimiyyət çətin vəziyyətə düşərsə, o zaman Rusiya müraciət edib, Rusiyada yardım olacaq bu xalqına qarşı. Məsələ budur. Bu qədər yəni, təhlükəli bir sənədin altına imza atılıbdır və bu milli maraqlarımızın açıq aşkar təhdid olunmasıdır. Azərbaycanın demokratik inkişafının qarşısını Rusiyaya zorakı müdaxiləsinə açıq etməkdir. Rusiyanın zorakı müdaxiləsinə bizim demokratik inkişafımızın qarşısının kəsilməsi deməkdir və eyni zamanda Rusiyanın imperialist siyasətinin, təcavüzkar siyasətinin həyata keçirilməsinə sabah Azərbaycanın cəlb olunması üçün yol açılması demək. Aydındır. Çox təşəkkür edirəm. Verilişimizin qonağı siyasətçi Fuad Qəhrəmanlıdır. Fuad bəylə biz təxminən 40 dəqiqəyə yaxındır. Elə bu müttəfiqlik bəyannaməsində danışırıq Rusiya ilə. Bir də izləyicilər nəzərinə çatdırıram ki, bu şəkildə bəyannamə yalnız qardaş Türkiyə və Qazaxıstanla bağlanıb və Qazaxıstanla bağlanan müqavilədə bu müqavilə ilə müqayisədə çox məhdud həcmdə idi. Türkiyə ilə Şuşa bəyannaməsinin üstündən bir də Rusiya ilə bu müqavilənin bağlanması artıq siyasi orientasiyanı müəyyən edir Azərbaycan hakimiyyətinin ki, biz Qərbə inteqrasiya, Türkiyə, qardaş Türkiyə, Turan, Türk Birliyi, bütün bunların müzakirəsi getdiyi bir dönəmdə biz də Rusiya ilə bu şəkildə, bu çərçivədə və özəlliklə Ukraynada savaş getdiyi bir dönəmdə Rusiyanın Ukraynanın ərazi bütövlüyünə açıq-aşkar müdaxilə etdiyi Luqansk və Donbas respublikalarının, xalq respublikalarının o şəkildə, məsləkə şəklində
Rusya'nın Təhlükəsizlik Şurasında təsdiq etdirdiyi bir şəraitdə Putin'den karşı karşıya gelip bu müqaviləni təsdiq etdirmek. Mən düşünürəm, xarici siyasetimizin bugünə qədər böyük bir fiyaskosu olacaq və gələcək nəsillər üçün bu şəkildə xatırlanacaq. Ukraynada duruma keçirik. Fuad Bey, yəqin ki, Ukraynadakı durum hamımızı narahat edir. Ukrayna bizim üçün 44 günlük savaşda gerçekten həm diplomatik, həm psixoloji dəstək verib bizə, həm mənəvi dəstək verib, həm Kiyevdə Kiyevin ən ucu otelində Azərbaycan bayrağının əks etdirilməsi əslində Ukrayna dövlətinin də, xalqının da Azərbaycanın haqq mübarizəsində yanında olmasıydı. Halbuki Ukraynada ermənilərin sayısı bizdən az deyil. Niyə məhz Azərbaycanı müdafiə elədi? Çünki dəyərlər önəmlidir. Çünki Ukraynada demokratik dəyərlər, Ukraynada hüququn aliliyi təmin olunmaq üzrədir. Hə, problemlər var. Amma Rusiya ilə müqayisədə təbii ki, Ukrayna ölkəyə gəlməz dərəcədə bir tutub və Rusiya istəmir ki, demokratiya onun sərhədinə gəlsin. Rusiya istəmir ki, Avropadakı o insan dəyərləri, insan haqlarına olan münasibət onun sərhədlərində olsun. Necə ki, Azərbaycanda yaxşı xatırlayırıq ki, vaxtilə Avropa ilə bağlı hər hansı bir addım atılanda İrandan dərhal bu məsələlərlə bağlı təpki olur. Nə gözləyirsiniz? Artıq Ukrayna sərhədində itkilər var, artıq savaş açıq müstəviyə keçir. Çoxları gözləyirdi ki, bu savaş yalnız psixoloji savaş olacaq. Sizin qənaətləriniz nədir? Və bundan sonraki o mənzərə necə görürsünüz Ukrayna ətrafında? Rüfət bəy, doğrudan da vəziyyət çox təhlükəli həddə gəlib çatıbdır. Və Rusiya tərəfindən Ukraynanın separatçılar tərəfindən nəzarətdə saxlanılan ərazilərin Donetsk, Luqansk o separatçı qurumların tam müstəqilliyinin tanınması bu faktiki olaraq Rusiya, Ukraynanın ərazi bütövlüyünün pozulması, ilhaq edilməsi deməkdir. Çünki Rusiya bilirsiniz ki, Putin həm də bir sərəncam imzaladı, həmin ərazilərə Rus ordusu yerdildi. Bu faktiki olaraq artıq Ukraynanın işğalının ilkin mərhələsidir və rəsmiləşməsi deməkdir. Rəsmi olaraq Ukrayna ərazisinin bir hissəsinin işğal olunması deməkdir. İndi bundan sonraki mərhələdə sual doğru məsələ budur ki, bu işğal genişlənəcək ya genişlənəcək? Artıq işğal faktı rəsmi olaraq öz təsdiqini tapdı. Və əslində bu işğalın yubanmasının səbəbi bugünə qədər Rusiyanın tərəddüdlərinin səbəbi Qərbin bir mənalı şəkildə Ukraynanın yanında olması, Ukraynaya çox ciddi şəkildə dəstək verilməsi idi. Ancaq indi məsələ burasındadır ki, Putin çox çətin seçim qarşısına gəldi. Bir tərəfdən 150 minlik ordunu Ukrayna sərhədinə toplayıb, öz tələblərini irəli sürmüşdü ki, Ukraynanın NATO-ya daxil olması ilə bağlı, təkcə Ukraynada getmirdilər söhbət, Sovet ölkələrinin ümumiyyətlə NATO-ya daxil olması məsələsindən NATO imtina eləməlidir, Şərqi Avropadakı raketlərini yığışdırmalıdır və bu tələblər qəbul etdirmək üçün Ukraynaya hücumla qərb şantaj olunurdu, hərbi müdaxilələrlə şantaj olunurdu və Putin hər şey edirdi ki, bu inandırıcı görsənsin ki, doğrudan da Rusiyanın tələbləri nəzərə alınmasa, Putin açıq müdaxilə edəcək, hərbi müdaxilə edəcək. Və bu addımı atarkən Putin 2014-cü ildə, 2008-ci ildə Gürcüstanda, 2014-cü ildə Kırımın ilhaqı zamanı Qərbin loyal davranışına əsaslanırdı ki, bu dəfə də bu cür əzələr nümayişlətdirsə, Qərbin loyal davranacaq və Rusiyanın tərəflərini qəbul edəcək. Ancaq Bidenin liderliyinə Qərb toparlana bildi, Rusiyaya qarşı yeşil mövqe ifadə olundu və heç bir halda Rusiyanın təcavüzünün, Ukraynanın təcavüzünün cavabsız buraxılmayacağı bildirildi. Və bilirsiniz ki, artıq bugündən başlayaraq, dünən Rusiyanın qərarı, tanınma qərarı elan olunandan sonra Rusiyaya qarşı sanksiyalarla bağlı anonslar verilibdir və bu şəraitdə Putin geri addım atsaydı, o zaman əgər Ukraynanı işğal etsəydi, geniş miqyaslı işğal etsəydi, bu öldürücü sanksiyaların qarşısında Rusiyanın iqtisadiyyatının qalxmaq imkanı yox idi və bu Putin hakimiyyətinin tənəzzülünə aparıb çıxaracaqdı. Yox, geri addım atsaydı işğal olmadan. Bu ona gətirib çıxaracaq ki, Putin
sarsılacaqdı və postsovet ölkələri artıq Rusiyanın hərbi təzyiqindən özlərini sığortalanmış hesab edəcəklər və özlərini Avropaya NATO ötmüş olacaqlar. Və bu eyni zamanda Rusiyanın daxilində Putin hakimiyyətinin o böyük Rusiyasılıq ideologiyasının dağılmasını gətirib çıxaracaqdır və Putinə qarşı geniş xalq ayaqlanmasına səbəb ola biləcək ki, sən bizi dünya ilə qarşı durmaya apardın, heç bir nəticə də olmadı. Ona görə də Putin nə edədi? Vəziyyətdən çıxış yolu kimi məhz bu separatçı qurumların müstəqilliyini tanınmaqla güya ki, hansısa nəticələr əldə elədi. Bu tikənin Rusiya cəmiyyətini sakitləşdirməyə çalışır. Ancaq məsələn, mən gözləmirəm ki, bundan sonraki dönəmdə, bundan sonraki mərhələdə Rusiya geniş miqyaslı hərbi əməliyyatlara başlasın. Nəyə görə? Çünki Rusiya əslində düşdüyü bayaq o dediyim kimi nə geri addım ata bilir, nə qabağa addım ata bilər. Məhz o separatçı qurumları tanımaqla güya ki, hansısa nəticə əldə etmiş kimi görsələr Rus cəmiyyətinə bir nəticə təqdim etməyə çalışır. Və buna görə də bundan sonraki mərhələdə, bundan sonraki mərhələdə geniş miqyaslı hərbi əməliyyatlar riski bir qədər əvvəlki dönəmə nisbətən aşağıdır. Sadəcə olaraq həmin separatçı qurumların, həm Donetskda, Donbassda, Luganskda, Ukrayna ordusu ilə Rusiyanın təhriki ilə atışmalar olacaq və ola bilsin ki, bu atışmalar xeyli genişlənsin. Niyə? Çünki bilirsiniz ki, gələn həftə, bu həftə səhv edəmirəmsə, Rusiya Xarici İşlər Nazirliyi ilə Amerika Xarici İşlər Nazirliyinin görüşü var. Eyni zamanda Macronun vasitəsilə elədiyi bir summit keçiriləcək. Bidenlə Putin görüşü də olmalıdır. Bu görüşlər ərəfəsində Rusiya məhz bu yolla öz mövqeylərini gücləndirməyə çalışır ki, artıq onun əlində hansı kartlar olsun, hərbi münaqişə ilə, atəşkəslə qarşı tərəfə şantaj edə bilsin və ondan məhz atəşkəsi təmin etməyi istəsinlər ki, digər məsələlərlə bağlı tələblər bir qədər arxa plana keçsin. İndi bu danış, ona görə də əsas müəyyənləşmə mərhələsi Amerika Birləşmiş Ştatları Xarici İşlər Naziri Blinken ilə Lavrov görüşündən bir də Biden'ın Putin'in danışığından sonra baş verəcəkdir. Ancaq o da istisna deyil ki, əgər bu gün artıq bilirsiniz ki, Amerika tərəfindən açıqlama verildi ki, Rusiya qarşı öldürücü sanksiyaların tətbiq olunmasından söhbət gedir və Almanya tərəfi artıq Scholz da açıqlama verdi ki, Şimal Axını 2-nin sertifikatlaşdırılmasının qarşısı alınacaq. Bu bilirsiniz ki, Şimal Axını 2 bizim tamaşaçılarımız da məlumatlı olsunlar ki, Baltik dənizinin dibi ilə Almaniyaya Rusiyadan çəkilmiş qaz kəmərdir və illik 55 milyard kubmetr qaz ixrac etmək gücündə olan bir kəmərdir. Rusiya buna çox önəm verirdi və Almaniya indi bu artıq bu kəmərdən imtina edir. Bu kəmərin işləməsinə qarşısını alır və bu İngiltərə artıq Rusiyanın əksər banklarının, iri banklarının qarşı sanksiya tətbiq etdi. Üç oliqarxa da, iş adamları da bu sanksiyalar tətbiq olundu və Amerikanın sanksiyalarının daha böyük olacağı gözlənilir. Bunlar nəyə görə deyirəm? Əgər Rusiya görsə ki, doğrudan ona qarşı çox total sanksiyalar tətbiq olunur, çox total sanksiyalar tətbiq olunur. Yəni müharibə variantında tətbiq olunacaq sanksiyalar, miqyaslı sanksiyalar tətbiq olunur. Burada nə nəzərdə tutulur? SWIFT-dən Rusiyanın çıxarılması, Rusiyaya qarşı ticarət əlaqələrinin demək olar ki, dondurulması, dünya ticarət təşkilatından çıxarılması, qərb strukturlarından Rusiyanın çıxarılması və s. kökdə baş sektoruna sanksiyaların qoyulması. O zaman Rusiya müharibə başlamaq riski daha artacaq. Niyə? Çünki Rusiya əgər bu bədəlləri ödəyirsə, onda çalışacaq şey də bunu Ukraynanı işğal etməklə, tam işğal etməklə, Kiyevə birbaşa müdaxilə edib, orada özünün əlaltısı olan bir hakimiyyəti zor yoluyla əyləşdirməklə, tutaq ki, belə deyək də, bu hərbi aqressiyasını tamamlamış olsun. Ancaq bu, belə deyək də, nisbətən az ehtimal olunan variantdır. Ehtimal olunan variant budur ki, Rusiya ola bilsin ki, bu danışıqlarda məhz indi tanıdığı o separatçı qurumlar üzərindən qəlbilən bacarlığa geçsin. Çünki bu sanksiyalar Rusiya çox ağır nəticə verəcəkdir. Artıq bu gün, təkcə bu günə olan məlumata görə, dünəndən bu günə olan məlumata görə, Müfət Bey, Rusiya şirkətləri 8 milyard yarım artıq ziyana düşüblər. Rusiyanın rublun məzənnəsi düşməkdə davam edir və Rusiya Milli Bankı öz qızıl rezervlərini artıq satışa çıxardıb. Yəni Rusiyanın bu təzyiqlərin qarşısında duracaq maliyyə gücü, iqtisadi gücü çox məhduddur və Putinin bugünkü aqressiyası ilə Rusiyanın iqtisadi imkanları uyğun gəlir. Ona görə də qarşılaşma dönəmində yəqin ki, Rusiya çalışacaq ki, nisbətən vəziyyəti yumşaldaraq geri çəkilsin. Yəni mənim ehtimalım budur. Yəni, geniş miqyaslı hərbi əməliyyatlar
O kadar real değil inşallah. Çok teşekkürler. Qeyd etdiniz, yəni qərbin reaksiyası xüsusilə qaz kəməri ilə bağlı, Şimal Axı ilə bağlı Almanya'nın reaksiyası. Mən bu məsələdə biraz da apenetlik eləmək istəyirəm. Nə ilə bağlı əslində? Uzun zamandır Rusiya ən azından son 5 ildə, hətta Çeçen müharibəsindən üzübəri götürsək, son 20-25 ildə Putin rəhbərliyindəki Rusiya ətraf ölkələr üçün böyük bir hədəyə çevrilib, təhdidə çevrilib. Bax, Azərbaycanın özündə də mən yaxşı xatırlayıram, Avropa Birliyinin genişləndirmə komissarı Bakıda olanda açıqlamalarından birində demişdi ki, baxın biz Rusiyanın fərqli davrana bilmərik. Rusiya qazı kəssə bir anın içərisində Avropanın bir neçə şəhəri soyuqdan donar. Yəni iqtisadi maraqlar. Ya məsələn elə biz öz problemimizə nəzər salaq. Fransanın, Belçikanın, Lüksemburqun ermənilərin yanında olması, sonra Azərbaycana qarşı vaxtilə qəbul edilən 9-7-ci düzəliş. Bütün bunlarla müqabilində Qərbin o ikili standartları mən düşünürəm ki, həm də Rusiyanın bu şəkildə azğınlaşmasına səbəb oldu. Siz necə düşünürsünüz? Bu məsələdə zaman zaman, elə 2003-cü ildə Azərbaycanda demokratiya savaşında da Qərbin münasibəti və son 20 ildədəki münasibəti, yəni bu radikal addımlar ata bilməməsi, yəni öz iqtisadi təhlükəsizlik maraqlarını demokratiyaya üstün görməsi, necə düşünürsünüz? Bu Rusiyanın bu qədər genişlənməsində, bu qədər Putin avanturasında Qərbin günahı nə qədərdir? Siz necə düşünürsünüz? Rüfət Bey, sizin dediklerinizden müəyyən mədə razıyam ve dedikleriniz realdır, ancak o bugüne ait değil, daha çok dünene aittir. Ve məhz o bırakılmış səhvlər yüzünden bugün dünya Rusiyanın agresiyasıyla yüz yüze kalıbdır. Eğer Abxaziya işgal olunarken 2008-ci ilde, 2014-cü ilde Kırım ilhak olunarken dünya gereken reaksiyonu vermiş olsaydı, bugünkü nəticəyə gəlib çıxılmazdı. Yani Biden'in bugünkü retorikası 5 il bundan önce, 7 il bundan önce Kırım'la bağlı olsaydı durum tamam farklı olabilirdi. Onu demek istedim. Tabii tabii. Hatta Rüfet Bey, bu sefer o kadar kabarık olmuştu ki Trump döneminde Ukrayna'ya silah verilmesinden bağlı mesela üzerine veto koymuştu. Tesavvür edersiniz mi? Amerika'nın Ukrayna'ya silah verilmesi qadağan olmuştu. Yani bütün bunlar bırakılan səhvlərin neticesi ve Rusya'nın öz karşısında toparlana bilmeyen ayrı-ayrılıkta öz dövlət maraqlarını güden qərbi görməsi ve bundan istifadə ederek Qərb ölkələrini öz maraqlarına göre parçalanması, bir çox hallarda onları NATO'nun faktoru iflic duruma getirmesi Putin'i xeyli agresivləşdirdi, öz güvənini artırdı ve bu səhvlərdən artık bugün Qərb nəticə çıxarır. Ve Qərb artık başa düştü ki, doğrudan da vaxtıyla Hitler'e münasibətdə o bırakılan səhvlər sonra Avropanın hansı fəlakətə düçar elədirsə, bugün Putin təhlükəsinin de, agresiv Rusiya təhlükəsinin de kifayət qədər ciddi qiymətləndirilməməsi, hər hansı iqtisadi maraqların, təhlükəsizlik maraqların üzərinə çıxarılması sonunda daha büyük təhlükəli nəticələrə gətirib çıxara bilər. Ona görə də baxın, bugün qaz təhdidi qarşısında, Rusiya bundan açıq şəkildə bunun mesajlarını verməkdədir, Avropa Birliği Rusiya qarşı kəskin sanksiyaların olacağını anonsu verdi. Almanya kimi Rusiya münasibətdə loyal olan dövlət bugün Şimal Axını 2 layihəsinin artıq sertifikatlaşdırılmayacağını bəyan elədi. Və İngiltərənin mövqeyi bəllidir, Amerikanın mövqeyi bəllidir, bu daha prinsipialdır. Deməli, ortada olan nəticə bundan ibarət ki, artıq əvvəlki yanaşma yoxdur, əvvəlki yanaşma dəyişib. Onun səhv olduğu, bax indi sizin də sualınızda vurguladığınız kimi, onun yanlış olduğu, bugünkü xoşagəlməz nəticələr doğurduğunun fərqində olduğuna görə bugün fərqli yanaşılır. Və əgər bugün doğrudan da Avropa özünün enerji maraqlarını əsas götürmüş olsaydı, iqtisadi maraqlarını əsas götürmüş olsaydı, o zaman Rusiya münasibətdə Amerikadan fərqli davranmış olardı. Ancaq bugün görürük ki, Qərb vahid mövqedən çıxış edir. NATO'nun Rusya'ya ünvanlandığı cevap vahid Qərbin mövqeyini ifade edir. Avropa ölkələrində mövqeyini ifade edir. Yani burada fikir ayrılığı məsələsi olmadı. Və o baxımdan bu yanaşma değişir ve bu yanaşmanın değişmesi
bizim de devlet maraqlarına uygundur. Neye göre? Çünkü postsovet mekanında demokratik değişiklerin önünü kesen esas faktör Rusya'nın bu regionda hegemon olması, demokratik değerlere karşı zoraki müdahalesidir. Rusya faktörünün avtoriter rejimleri beslemesidir. Avtoriter rejimler himaye etmesidir. Ona göre bu prosesler Rusya'nın zayıflaması, Birleşmiş Qərb'in gücü karşısında Putin'in avtoritetinin sındırılması, Rusya'nın imperial iddialarının cilovlanması ona getirip çıkaracak ki, artık Rusya postsovet mekanında avtoriter rejimleri besleyip himaye edebilmeyecek. Bayağı sizinle hakkında danışıyor ki, dünyadan karşı durma vəziyetinde İlham Əliyev'e çağırıp oraya müttəfiqlik müqaviləsi imzalayıb. Bunu dünya görmür mü? Dünya görür ki, Rusya kimden desteği alır? Suriye'den desteği alır. Suriye'nin Faysal, Xarici İşler Naziri Faysal Putin'e destek verdi. Bu separatçı kurumların tanınmasını müdafiə edir. Bu yandan Azerbaycan rehberi gedir tutar ki, Putin'in yanında durur, müttəfiqlik müqaviləsi imzalayır. Yani dünya da görür ki, onun tepkilerine karşı, Qərbin taleplerine karşı bugün Putin kimlerle bir cəhd çıxış edir? Yani demeli burada artık həmin o Qərbdən gelecek dalganın Rusya'nın etrafında ölü üçün kurduğu çembere, avtoriter rejimlerden ibaret bu ferzonaya yönelmesi prosesinde artık zemin yaranır. Ona göre hesap edirəm ki, prosesler geosiyasi bakımdan bizim milli maraqlarımıza uyğun istikamette gelir. Ve burada ben bir məqamda vurgulamak istedim ki, Ukrayna meselesi təkcə Rusya'nın öz agresiyasıyla, öz təhlükəsizlik maraqlarıyla Avropanı təhdid etməsi deyil. Bu təkcə Avropanın təhlükəsizlik maraqları deyil. Bu Amerika ilə, NATO ilə Rusya arasında gedən geosiyasi savaşdır. Və bu geosiyasi savaş bütövlükdə bizim regionda da yeni şərtlərin formalaşmasına qədər davam edəcək və Rusiyanın imperiya olaraq sınırlanmasına, imperiya iddialarının necə deyirlər, baltalanmasına gətirib çıxaracaq və bu da bizim regionumuzun demokratik inkişafına yol açacaq, Azərbaycanın qərbə inteqrasiyası üçün olan maneələri aradan qaldıracaqdır. Və sizə əmin edirəm ki, Rusiya rejiminə qarşı, Putin rejiminə qarşı baskılar, şiddəti, ağırlığı elə bir həddə olacaq ki, Rusiya artıq nəinki ətrafdakıları himayə edə bilməyəcək. Özünü artıq Putin rejimi özünü qorumaq, özünü saxlamaq çabası ilə məşğul olacaqdır. Və bu proses geosiyasi savaş olduğuna görə bu proses təkcə Ukrayna məsələsindəki danışıqlarla məhdudlaşmayacaq. Siz fikir verdiniz mi? Blinken ne dedi? Blinken dedi ki bizim tərəf Blinken yok. Stoltenberg bildirdi ki bizim tərəfimiz həm də NATO-nun baş katibi ifadə edir ki həm də Rus qoşunlarının Moldova və Gürcüstandan çıxmasıdır. Yəni məsələ təkcə Ukrayna məsələsi deyil. Geosiyasi savaşdır bu. Bütövlükdə bu məkan, bu postsovet məkanının Rusiyanın əldən alınması davası gedir əslində ortada. Ona görə bizim hakimiyyət də gedib Rusiyanın yanında durur. Çünki bilirlər ki, bu məsələ təkcə Rusiya məsələsi deyil. Bütövlükdə bu regiona təsir edəcək bir prosesdir. Bazı çok teşekkür ederim. Bu tablo, bu pozitif tablo, bu beşeriyet için pozitif tablonu siz ne zaman düşünürsünüz? Ne zaman gerçekleşecek bu tablo? Yani Rusya'nın avanturasına bak bitecek ve menteciye hem sülh hem demokratiya hem insanların hüquqlarının təmin olması. Bu hava ne kadar müddet tələb olunur bundan ötürü? Yəqin ki izləyicilərimiz Rüfət Bey, maraqlı. bu proses artık başlayıp, esas odur ki, bu proses başlayıp, Ukrayna böhranının çözülməsiyle, yani belə deyək de, illə uzadılabilməz, bu ayların ərzində çözüləcək məsələlərdir Ukrayna düğünü. Ukrayna problemin çözülməsindən sonra artık sıra növbəti, belə deyək de, bu postsovet məkanına doğru irəliləməyə istiqamətlənəcəkdir. Ona görə mən düşünürəm ki, bu çox da uzun bir dönem olmayacaktır və qarşıdakı ən azı bir neçə il ərzində, bir iki il ərzində biz postsovet məkanında çox ciddi geosiyasi dəyişikliklərin şahidi olacağıq. Çok teşekkür ederim. Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü siyasetçi Fuad Qəhrəmanlıdır. Fuad Bey, çok teşekkür ederim size, Sağ olun izleyicilerimize. Rüfət Bey, mən de teşekkür ediyorum. Sağ olun. Minnettarım. Bizi verilişimizi izleyen, bizi paylaşan, bize verilişimize renk katan herkese teşekkür ederim. Ve verilişin canlı yayımı burada noktalayırız. Sonunda xahişimiz budur ki, lütfen çıkarken efiri beğenin bir defa imkan olan paylaşın ki, daha geniş auditoriya alternatif fikirlerle tanış olsun. Bu çok önemlidir cemiyet için.
Yani bizim cəmiyyətimizin daha doğru, daha doğru informasiya alması üçün, daha doğru nəticə çıxarması üçün alternativ informasiyalar çox vacibdir. Sağ olun, sağlıqla qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Təşəkkürlər, Fuad. Teşekkürler.